Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Aznöv televiziyasının efirində bu saata olan xəbər buraxılışı ilə studiyada Aksana Cəfərovadır. Dünya və ölkə gündəmindən xəbəriniz olacaq anonslar var. Taliban İranlı yük maşını sürücülərinin Əfqanistana daxil olması üçün bəlli bir vaxt təyin edib. Təbriz Səhəndin avtomobil yolu hələ də tamamlanmayıb. Güney Azərbaycan yollarının vəziyyəti az sonra NTV xəbərdə. İndi isə ətraflı. İranın Atom Enerjisi üzrə təşkilatının sözçüsü Bəhruz Kəmalvəndi ölkəsinin yüksək dərəcədə zənginləşdirilmiş uranium ehtiyatının 25 kiloqram olduğunu deyib. O, Amerikanın şah dövründə Tehranda fəaliyyət göstərmiş səfirliyinin həyətindəki çıxışı zamanı yalnız atom silahına sahib ölkələrin uranı bu qədər yüksək həddə zənginləşdirməyə qadir olduğunu bildirib. Kəmalvəndinin sözlərinə görə İran Məclisinin yalnız 120 kiloqram həcmində %20-lik zənginləşdirilmiş uranium depolamaq bağlı qərarı olub. Buna baxmayaraq İran atom razılaşması çərçivəsində öhdəliklərini yerinə yetirməyi dayandırdıqdan sonra bu miqdarı 210 kiloqrama çatdırıb. Bildirək ki, uzun müddətdir İsrail başda olmaqla bir neçə ölkə İranın atom bombası əldə etməyə çalışdığını bildirir. Bununla belə İranla 4 üstəgəl 1 ölkələri arasında 2015-ci ildə 5 üstəgəl 1 formatında imzalanmış atom razılaşmasının canlandırılması üçün noyabrın 29-undan yenidən müzakirələr başlanacaq. İran Otomobil Yolları Qurumunun yetkilisi İrandan Əfqanistana gedən İranlı sürücülər üçün Əfqanistana giriş məhdudiyyəti ilə bağlı qərar verildiyini deyib. Qərara əsasən hər bir İran yük maşını 25 gün içində Əfqanistana bir dəfə girə bilər. Sözü gedən qurumun Uluslararası Otomobil Yolları Tranzit və Daşıma İdarəsinin rəisi Cavad Hidayəti məsələ ilə bağlı deyib ki, Əfqanistan rəhbərlərinin yeni siyasətinə əsasən İran yük maşınları Əfqanistanda öz yükünü boşaltdıqdan sonra 25 gün içində yenidən Əfqanistana daxil olarsa cərmələnəcəklər. Əfqanistanın bu qərarına fikir bildirən Hidayəti Əfqanistandakı yeni hökuməti təcrübəsiz adlandıraraq bu siyasətin təcrübəsi olanlar tərəfindən yeridildiyini bildirib. Xatırladaq ki, Talibanın Əfqanistanda hakimiyyəti tamam ələ keçirməsindən sonra İran və Əfqanistan arasında ticarət ilişkiləri bir müddət dayanıb. İranın Əfqanistana sadiratının dəyəri 4 milyard dollar, Əfqanistanın İrana sadiratının dəyəri isə 40-50 milyon dollardır. Vietnam hökuməti İran tərəfindən saxlanılan Vietnam nəft gəmisi ilə bağlı danışıqlar apardığını deyib. Vietnam Xarici İşlər Vəzirliyi İranın Vietnamdakı səfirini çağıraraq Vietnama bağlı nəft tankerinin Sepah tərəfindən ələ keçirilməsi ilə bağlı açıqlama verilməsini istəyib. Vietnam Xarici İşlər Vəzirliyi sözçüsünün bildirdiyinə görə Vietnam hökuməti problemin qısa vaxtda həlli və Sepah tərəfindən uğurlanan gəminin heyət üzvlərinin durumu barədə məlumat əldə edilməsi yönündə danışıqları davam etdirir. Vietnam hökumətindən məsələ ilə bağlı verilən açıqlamaya görə, oktyabrın 24-də Sepah yaraqlıları tərəfindən Vietnamın nəft tankerini zorla ələ keçirərək Bəndər Abbas limanına aparıb. Bölgədə olan Amerika Nizami Dəniz Qüvvələri isə məsələnin şahidi olsa da, bunun qarşısının alınması üçün heç bir addım atmayıb. Sepah isə noyabrın 3-də verdiyi bəyanatda iddia edib ki, Amerika Nizami Dəniz Qüvvələri tərəfindən uğurlanmış İran nəft gəmisi nizami əməliyyatlar nəticəsində geri alınıb və Amerika ordusunun nizami gəmiləri və helikopterləri hadisə yerindən qaçıb. Amerika isə Sepahın verdiyi bəyanatı yalan və əsassız adlandırıb və Amerika ilə Sepah arasında bölgədə heç bir münaqişə olmadığını qeyd edib. Şimali Azərbaycan Füzuli Uluslararası Hava Limanını 8 ay ərzində açdığı halda İran məhsulları tərəfindən 12 il gözləmədən sonra keçən il yarımçıq açılan 20 kilometrlik Təbriz Səhənd avtomobil yolu hələ də tamamlanmayıb. Maraqlıdır ki, İran hakimiyyəti bu yarımçıq avtomobil yoluna görə Azərbaycan millətindən əvariz adına pul da alır. Səhənd Şəhər Şurasının başqanı deyib ki, ödənişlərin aradan qaldırılması Şəhər İdari və Şəhər Şurasının ixtiyarından xaricdir. Biz mərbutə məhsullarla məsləhətləşirik ki, bu ağır iqtisadi şəraitdə səhəndlərin üzərinə əlavə xərclər qoyulmasın deyə o diqqətə çatdırıb.
İran-Azərbaycan münasibətlərinin müsbət məcrada inkişaf edəcəyinə əminəm. Bunu Azərbaycan Xarici İşlər Vəziri Ceyhun Bayramov qeyd edib. Son aylar Azərbaycanla İran arasındakı münasibətlərdə bəzi ziddiyyətli məqamlarla bağlı suallar ortaya çıxır. Hər iki tərəfdən bununla bağlı fikirlər səsləndirilib. Biz məsələlərə real baxmalıyıq. İstənilən iki ölkə arasında o cümlədən başqa qonşu ölkələrlə də fikir ayrılığı ola bilər. Bu istisna deyil. Bunu Azərbaycanın Xarici İşlər Vəziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında deyib. O, rəsmi Bakının belə ziddiyyətli məqamların həlli ilə bağlı mövqeyini açıqlayıb. Azərbaycanın mövqeyi odur ki, fikir ayrılıqları olduğu təqdirdə bunu qonşuluq münasibətləri çərçivəsində müzakirə edərək həll yolları tapılmalıdır. Son həftələr qeyd olunan məqamlarla bağlı İranlı həmkarlarımla telefon danışıqlarımız oldu. Diplomatik kanallarla rəsmi və qeyri-rəsmi məsləhətləşmələr apardıq. Hesab edirəm ki, həmin məsələlər yönündə müsbət addımlar atılıb və bundan sonra da atılacaq. İnanıram ki, İran-Azərbaycan münasibətləri hər zaman olduğu kimi müsbət məcrada genişlənəcək. Bizi iki yaxın qonşu ölkə olaraq birləşdirən bağlar var. Biz birlikdə millətlərimizin, dövlətlərimizin rifahı üçün layihələr icra edə bilərik, deyə o diqqətə çatdırıb. Qəzvin havaşünaslıq uzmanı Məryəm Bəhruzinin sözlərinə görə bu həftənin sonundan bu yana bölgəyə daxil olan yağıntı sisteminin aktivliyi bugün və sabah ərzində artacaq. Quzarişdə əlavə edib ki, nəqşələrin məlumatları əsasında bu yağıntı sisteminin fəaliyyəti şənbə gününə qədər davam edəcək. Hava uzmanının sözlərinə görə yağıntının əyalətin bəzi dağlıq və soyuq ərazilərində qar əmələ gəlməsi ehtimalı yoxdur. O qeyd edib ki, külək, tufan və istiliyin azalması qeyd olunan dövrdə Qəzvin əyalətinin atmosfer pədidələri ciddi şəkildə dəyişəcək. Behruzi deyib ki, həftənin əvvəlində Avej və Kuhinlə yanaşı əyalətin bəzi ərazilərində havanın istiliyinin sıfırdan aşağı inəcəyi gözlənilir. Hava uzmanı deyib ki, Qəzvinin hava istiliyinin bugün ərzində 2-8 dərəcə arasında dəyişəcəyi gözlənilir. Behruzi Havaşünaslıq Təşkilatının narıncı xəbərdarlıq səviyyəsinin verilməsinə istinadən bildirib ki, vətəndaşlara tövsiyə olunur ki, yol və çayların kənarlarında nəqliyyatdan uzaq olsunlar. Dəyərli tamaşaçılar, bu sizə bu saata çatdıracağım sonuncu xəbər idi. Diqqətinizə görə təşəkkür edirəm.